İndi də sözü veririk Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin Baytarlıq Xidmətinin rəisi, Respublikanın baş baytarı Qalib müəllimə. Hörmətli məmarisi dostlarım, xoş gördük hamınızı. Növbəti dəfə belə təntənəli konferansın təşkil olunduğuna görə mən sizin hamınızı birinci növbədə və eyni zamanda arıçıları təbrik edirəm. O şey demək çox həm qürur vericidir, həm də çox sevinçlidir ki, xüsusən son 5 ildə arıçılıqda həm təşkilatlanmanın olması istiqamətində və bunun da nəticəsində dövlətin diqqətinin arıçılığa yönəlməsinin nəticəsində Azərbaycan arıçılığına nəzərə çarpacaq dərəcədə inkişaf vardır. Və bu inkişafın nəticəsində mən ümid eləyirəm ki, günbəgün, ilbəil Azərbaycan arıçılığı qabağa gedəcək. Mən bir şey qeyd eləsəm yerinə düşər ki, Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi arıçılığın inkişaf elətdirilməsi üçün arıçıların məhsullarının istehlakçılara normal səviyyədə çatdırılması üçün öz imkanları daxilində hər şey edir və bundan sonra da edəcəkdir. Və bizim arıçılıq assosiasiyası ilə əməkdaşlığımız çox genişdir. Son dövrlərdə biz arıçılıq assosiasiyasının müraciətinin əsasında Azərbaycanda təbii balın Avropa Birliyi ölkələrinə ixracının həyata keçirilməsi üçün Avropa Komissiyasına müraciət etmişik. Müraciətimiz qəbul olunub. Amma mövcud qaydalara görə Avropa Komissiyasındakı müvafiq reyestrə Azərbaycan daxil olmalıdır. Daha doğrusu bu məhsul daxil olmalıdır. Onu qeyd edeyim ki, hazırda həmin reyestrdə Azərbaycandan ixrac olunan bir qara ikra, bir də qurbağa əti. Onu deyim ki, belə bir unikal istehsal da var Azərbaycanda. Bu artıq reyestrə düşüb. Biz bu yaxınlarda Avropa Birliyindən həmin reyestr tələblərin əldə etmişik və gözləyirik ki, biz həm əlaqədar təşkilatlarla bir yerdə, həm də sizlə bir yerdə həmin tələblərin yerinə yetirilməsi üzərində iş qurmalıyıq ki, ondan sonra biz, yəni bizim müraciətimiz qəbul olunsun. İndi bu tələblər nədən ibarətdir? Bura birinci növbədə tələblərə o daxildir ki, Avropaya idxal olunan bal antibiotiklərdən, pestisidlərdən, digər farmasevtik məhsulların qalıqlarından azad olmalıdır və arı xəstəliklərinin törədicisi xəstəlikləri bu məhsullarda olmamalıdır. Məhsul izlənilən olmalıdır. Məhsulun istehsal olunduğu arıxanadan onun qablaşdırıldığı, emal olunduğu, daşındığı və saxlandığı ambarlara qədər hamısında müvafiq baytarı sanitariya nəzarəti tələbləri gözlənilməlidir. Bu nöqtəyə nəzərdən biz istərdik ki, bu hər bir arıçı, sözsüz ki, burada məndən qabaq çıxış eləyən natiqin də qeyd elədiyi kimi ki, bir çox məsələlərdə vurğuladı ki, hər şeydə kommersiya rol oynayır. Amma biz əgər istəyiriksə ki, birinci növbədə öz istehlakçımızı, öz ailəmizi, öz balalarımızı normal keyfiyyətdə məhsulla təmin eləyək, həm xəstəlik tələblərinə, həm baytarı sanitariya nöqtəyi nəzərinə tələblərə əməl eləmək lazımdır. Mən arzu edirdim ki, bütün arıçılar da işlərin bu istiqamətdə qursunlar. Sonra qablaşma materiallarının üzərində böyük tələblər var. Yəni, biz bu ilki arıçılıq sərgisinin açılışında da elan eləmişik ki, alüminium fliyaklarda uzun müddət balın saxlanması ziyanlıdır. Bunun fəsadları sonra bilinir. Ona görə istərdik ki, hansısa formada bizim yəni Kənd Təsərrüfatı Nazirliyində olanda təşəbbüslərimiz də var idi ki, həm topdan satış üçün, həm də pərakəndə satış üçün müəyyən standart qablar olsun. Mən fikirləşirəm ki, bunu eləmək mümkündür. Və bilməlisiniz ki, getdikcə qida təhlükəsizliyi tələbləri ciddiləşdikcə, hər bir arıçı təsərrüfatının qida təhlükəsizliyi qeydiyyatına götürülməsi, sözsüz ki, bizim Kənd Təsərrüfat Nazirliyi ilə sıx əməkdaşlığımız var və onlarda daxil olan informasiyadan biz də istifadə edirik. Amma məhsulun qida zənciri boyu izlənməsi nöqtəyi nəzərindən ilkin istehsal sahəsindən süfrəyə gələnə qədər o izlənilməlidir. Və burada da həm
qablaşma materialının, həm saxlanma şəraitinin böyük rolu vardır. Burada bizim əməkdaş iştirak eləyir, Rəşad Sariyev, bizim şöbənin əməkdaşıdır. Rəşad, yaxına gəl, səni görsünlər hamı. Rəşad Türkiyədə Uludağ Universitetində arıçılıq üzrə magistraturanı bitirib. Bizim Türkiyədən bizimlə də əməkdaşlıq olan, xüsusən mənim Levent Aydın, bizim yaxın dostumuz, onun tələbəsi olub, onunla əməkdaşlığı var və indi mən çox üzr istəyirəm ki, mən konferansa vaxtında qoşula bilmədim üzrü səbəbdən. Amma suallarınızı yazılı formada da olsa, necə də olsa, yəni Rəşad toplayar, onu bizə çatdırar və biz də asosiasiyayla, arıçılarla bizim mütəmadi görüşlərimiz keçirir və növbəti görüşlər də mən hesab edirəm ki, planlaşdırılır. Yəni biz sizin bütün müraciətlərinizə, bütün istəklərinizə həmişə adekvat olaraq cavab verməyə hazırıq. Rəşad, hamı ilə söhbət edərsən, kimdə bizim sahəyə aid olan suallar varsa götürərsən hocam. Bir daha uğurlar arzulayıram sizə. Mən çox üzr istəyirəm ki, indi qoşuldum, amma mən başqa bir işinə əlaqədar getməliyəm. Çox sağ olun. Qalib müəllimə sual olan varsa. Qalib bəy, sizi salamlayıram, xoş gəlmisiniz. Elxan müəllim sizi təqdim edən zaman sizi arıçıların dostu adlandırdı. Həqiqətən də bu belədir. Amma bir arıçıların dostu kimi dostların sizdən bir ricası var. Azərbaycan arıçıları bu günləri Azərbaycana gələn saxta ballar üzbaxtından, keyfiyyətsiz ballar üzbaxtından öz ballarını sata bilmirlər. Bu il Azərbaycana məlumdur, bəzi şirkətlər gəldi və onları biz arıçılar alıb yoxladan zaman sıfır diastaza çıxdı. Keyfiyyətsiz Azərbaycan ballarına, bazarına, balın gəlməsinə bir dur demək mümkündürmü, yoxsa yox? Yəqin ki, bunlar gələndə burada qida təhlükəsizliyindən də icazə alırlar və dövlətin başqa qurumlarından da. Təşəkkürlər. Sual üçün çox sağ olun, başa düşdüm. Bu sual zaman-zaman qalxıb və biz də məşğuluq bu işinə. Bir şeyi mən istəyirəm biləsiniz ki, sözsüz ki, bu nəzarətdədir. Amma bu saxtalaşdırmanın iki variantı var. Bir var məhsul saxtadır, yəni əmtəə nöqtəyi nəzərindən. Deyək ki, təbii bal adından satılır, təbii bal adından bazara təqdim olunur. Amma o təbii bal standartlarına cavab vermir. Biri bu. İkinci budur ki, məhsul zərərli məhsuldur. İnsan sağlamlığı üçün, qidalanması üçün zərərlidir. Biz məsələni 100% o vaxt həll eləyə bilirik ki, bu insan sağlamlığı üçün birbaşa zərərli olsun. Yəni, orqanizmə zərərli məhsul olsun. Tərkibinə görə, sonra istehsal vaxtı olan qarışıqlara görə və s. Məsələ sözsüz ki, diqqətdədir. Amma tam həlli ona görə tapa bilmirik ki, məhsul saxtalaşdırılmış məhsuldur. Burada istehlakçının sağlamlığı pozulmur, hüquqları pozulur ki, bu hüquqlarla da məşğul olmaq bizim səlahiyyətə aid deyil. Amma eyni zamanda onu demək istəyirəm ki, bu məhsulların yəni idxal olunanda, idxal olunan zaman məhsul laborator müayinələrdən keçir. Orada təbii ki, təbii bağlın göstəriciləri yoxlanılmır. Yoxlanılır ki, onun tərkibində insan orqanizmi üçün zərərli bir şey var, yoxsa yoxdur. Bu nöqtəyə nəzərdən mən demək istəyirəm ki, hər şeyi həll eləmək bizim səlahiyyətlərə aid deyil. Amma sözsüz ki, biz öz tərəfimizdən həmişə həm təbliğatın aparılması nöqtəyə nəzərindən, həm getdikcə o daha müasir müayinə metodlarının tətbiq olunması nəticəsində biz bu işdə optimistik, mən güman edirəm ki, bunun qarşısı alınacaq. Amma belə %100-də, yəni o, bu, bilirsiniz, bazar iqtisadiyyat şəraitinə yaşayırıq. Belə bir qayda yoxdur ki, biz xaricdən idxalı dayandıraq, ona görə ki, bizim öz arıçılarımızın məhsulu mütləq bazarda şans verək. Bu, qeyri-rəqabət mühitidir, bunu biz eləyə bilmirik. Qalib müəllim, üzr istəyirəm. Bu yaxınlarda, ayın 23-də Azərbaycan Arıçılar Assosiasiyası məktubla müraciət eləyib hörmətli Qoşqar müəllimə, məktub qeydə alınıb. Həmən o dediyiniz problemlə bağlı bir geniş maştablı bir əməliyyata başlamaq üçün biz müraciət eləmişik. Rayonlardan, arıçılardan külli miqdarda məktublar artıq daxil olmağa başlayıb assosiasiyaya. Ambarlarında balları qalır. Həqiqətən də marketlərdə son vaxtlar mənşəyi bilinməyən çoxlu ballar satılmağa başlayıb. Bizim tarla, sizin tarla bilmirik nə markadır, harada istehsal olunan ballardır. Özdə 2 manata, 3 manata. Və bu problem get-gedə çoxalmağa başlayıb. Bu, böyük bir partlayışa gəlib çıxa bilər. Ona görə biz deyirik ki, bugün arıçıların məktubları
Bakıya gəlib axırsa, sabah bir suyun arıçlarını özləri axışıb gələcək Bakıya və böyük problem onda yaranacaq. Və bununla bağlı hörmətli Qoşqar müəllimə biz rəsmən müraciət eləmişik və bu yaxınlarda ondan görüşəcək komandanı və müzakirə olunacaq məsələlərin siyasını istəyiblər bizdən və bu məsələyə biz çox ciddi yanaşacaq, kimliyindən asılı olmayaraq. Sonuna qədər gedəcək ki, Azərbaycan bazarında bu mundarlığın qarşısını, özür istəyirəm, almağa çalışacaq və get-gedə günü gündən də çox almağa başlayıbdır. Bu və normal ballar arıçıların ambarlarında yatır bugün. Mənim tez-tez televiziyalara verdiyim müsahibələr də var bununla bağlı. Üzr istəyirəm, qardaşım. Bu, mənim görüş barədə məlumatım var. Əlbəttə görüş planlaşdırılır və bizim də sizə cavabımız müsbət olacaq. İkinci bir tərəfdən indi sizin başqa bir köməyiniz nə ola bilər bizə? Bu qidanın izlənməsi laboratoriyadan başlamır. Qidanın izlənməsi xam malın istehsal olunduğu yerdən başlayır. Necə ki, heyvandarlıq fermasında fermanın özü qeydiyyatdadır. Bilinir ki, orada hansı heyvanla nə qədər saxlanılır. Hər bir heyvanın identifikasiya nömrəsi var. Məlumdur ki, hər inək nə qədər süd verir. O süd hara gedir. Düz süd fabrikinə gəlib çıxana qədər və ondan sonra da izlənilə bilir. Arıçılıqda indi subsidiya verildikdən sonra mən yeri gəlmişkən sizi təbrik edirəm ki, artıq subsidiya məsələsinə nail olundu. Səhv eləmirəmsə, iki dəfəyə yaxın artım var ondan sonra. Bunları eşidən də çox sevinirəm mən. Əgər biz o məsələni, o sistemi qura bilsək ki, balı satan adam ancaq arıçı olsun və yaxud arıçıya bağlı bir adam olsun, bu məsələnin çox böyük bir həlli olar. Axı bu, bazara məhsul çıxardan adamın satdığı məhsulun mənşəyi ilə bir maraqlanmaq lazımdır, yoxsa yox. Qoy bu getsin, bağlansın arıçıya ki, bu bizim Astaradakı arıçımızdır, bu bizim Lənkərandakı arıçımızdır, bu bizim Qubadakı arıçımızdır. Orada da Kənd Təsərrüfat Nazirinin məlumat bazasından çıxsın ki, bəli, doğrudan da filan arıçının 50 yeşik arısı var. Bu ildə Azərbaycanda vəziyyət elə olub ki, hər yeşikdən bir 17 kilo bal götürə bilər. Sonra izlənsin ki, da bu adam 50 kilo arıdan nə qədər 850 kilo bal istehsal edə bilər, düzdürmü? Amma bu adam il boyu 5 ton bal satır, bəs haradan alır bu bal? Bax, sizin bu işdə bu nöqtəyi nəzərdən bizə köməyiniz lazımdır. Assosiasiya bu sahədə aktivdir. Mən xatırlayıram 2015-ci ildə, 2014-cü ildə Assosiasiyanın əməkdaşları çox böyük vətənpərvərlik, çox böyük fədakarlıq göstərdilər. Bütün Azərbaycanı kənd məkənd gəzdilər öz maşınlarında, heç bir təmənnasız, heç bir kömək olmadan və Kənd Təsərrüfatı Nazirliyinin özündə o vaxt mən orada işləyirdim. Oradakından daha dəqiq siyahını, statistikanı bizim qabağımıza qoya bildilər. Bunu bu cürdə davam eləmək lazımdır. Biz əgər həqiqi arıcını bal satandan ayırsaq, bu problemin artıq 50%-idir. Əgər saxta məhsul kiminsə əlinə düşüb, istehsal olunub ortaya çıxıbsa, siz inanın ki, onu nə baytar müfəttişinin nəzarəti ilə qabağını almaq mümkündür. Nə qida təhlükəsi laboratoriyanın vasitəsi ilə qabağını almaq mümkündür. Bax, bu işdə siz bizə yardımcı olun. Digər detallı məsələlərdə indi görüşdə müzakirə eləyək.